Məşhur aktrisa Ebru Şahin sosial media hesabında paylaşdığı yeni görüntülərlə izləyicilərinin diqqətini çəkib. Çeşmədə dəniz kənarında lentə alınan fotolarda aktrisa həyat yoldaşı Cedi Osman ilə birlikdə xoş anlar yaşayıb. Cütlüyün əl-ələ sahildə gəzdiyi romantik görüntülər sosial şəbəkədə böyük maraqla qarşılanıb. Günəşli hava, dəniz mənzərəsi və səmimi kadrlar paylaşımın diqqət çəkən detalları arasında olub. Fotolar qısa müddətdə minlərlə bəyənmə toplayıb. İzləyicilər cütlüyün xoşbəxt görüntülərinə çox saylı şərhlər yazıblar. Paylaşımın altında diqqət çəkən şərhlərdən biri isə "Sən bizim qızımız olacaqsanmı Bella" ifadəsi.